Mən jurnalistəm. Sağlıq bəxş. Qeydiyyatı aparsınız. Qeydiyyatı yaxınlaş olar. Uşağı içir. Qeşirdik. Mən jurnalistəm. Ağayev Rahid. Ağayev Rahid. Ağayev. Rahid. Hansı təşkilatdan gəl, qobaxsın olsun da ya? Bilməm. Bilməm, bilməm, bilməm. Gözüm çıxardan olsun. Qobaxsın olsun. Bilməm. Kanal birdən gəlmiş. Nömrə yoxdur. Bir dəqiqə. Şəkli var da burada. Şəşirər. Müşahidəçilər sizlərsiz. Hər hansı bir qayda pozuntusuna rast gəlməmisiniz? Buyurun, danışın. Hər hansı bir qayda pozuntusu olur gün ərzində? Sizlər müşahidə edilsilərsiniz. Bülletinə iki dənə kağızın atılması, birdən artıq kağızın atılması olur. Danışın. Necə? Başmıram. Səyyarı qutu ilə bağlı olur. Bax, yaxşı. Bəs kabinalara birdən artıq əlavə, birdən artıq insan daxil olub? Aydındır. Seçik qutuların ağzını normadan inlədi. Gözə yarı təyin edilmədim. Bilmək üçün soruşam. Bilmək üçün? Hı-hı. Bu normadır. Normadır artıq. Qalb ki, qanuna seçki məcəlləsinin 103.3-cü maddəsində seçki qutusuna seçki bültenin salınması üçün yarıq eyni zamanda birdən artıq seçki bültenin salınmasına imkan verməməlidir. Bu müddəyə uyğun olmayan seçki qutuları aşkar edilən kimi akt tərtib edin. Deməli, siz yenə də o şəklini təyin elədiniz ki, bizimki uyğun deyil. Bəli, bizimki deyəndə. Sizin kitabçanız var mı burada? Var. Zəhmət olunca yaxınlaşdırın. Mən qutunun yanına gedə bilmirəm, kitabçanı sizə. Kitabçanı bir nəfər tapşırın, gətirsin. Bəli. Mən jurnalistəm, təşkilatdan gəlməmişəm. Bir də hansı jurnal, hardan gəlmişəm? Kanal 1-dən. Ha? Kanal 1-dən. Kanal... Mən vəsiqəm. Kanal 1-dən? Bəli. Nəsiz orada nə inəməz, nə demək istəyir? Biz gəlmişik ki, seçkinin şəffaflığını ictimaiyyətə sunaq. Əvvəli çəkib, bəli. Yoxşu, burada şəffaflıq. Burada gəldik, müşahidçilərdən sual verdim, cavab aldım. Və bizə göstərilmişdir ki, seçki qutularının ağzı eyni olmamalıdır. Eyni olmalıdır. Enli. Enli? Bəli. Necə? Qutudan yalnız bir dənə bülten keçməlidir. Amma... Nəzədən bülten keçməlidir? Gözün siz göstərməli. Bundan nazı olmalıdır. Bunun dövlətin verdiyi qutu. Bəli, bəli, aydındır, aydındır. Mən seçə demirəm ki, hələ. Yəni biz bunu daralıq. Məlim, baxın, xeyr. Bax, bu yeni qutulardır. Görürsünüz? Amma burada yeni qutulardır. Bir kitab hətta keçir buradan. Yəni sizin qutularınız o qutulardan. Nə demirəm burada qayda pozuntusu olub. Sadəcə buna qarşı akt tərtib olunmalıdır ki, burada yeni qutulardır. Elə bir şey ola bilər, amma yoxdur. Çünki müşahidçilər izləyə bilər, müşahidçilər deyilər ki, heç bir qayda pozuntusu yoxdur. Zəhmət olmasa ona qarşı akt tərtib edin. Bir dəqiqə, iki dəqiqə mənim. Necə istəyirsiniz? Gün ərzində hansısa bir qayda pozuntusu olmayıb, gözünüzə dəyən. Yəni 45 xəstə ərizəsinin çıxması. O burada olub. Bəli, 45 xəstə ərizəsi, yəni müraciətinə görə getdilər. Biz o ərizələrə nə baxa bilmədik. Neçə ərizə aparıldı? 45. 45 ərizə aparıldı buradan, 200 ərizə aparıldı. 45, amma 45 deyildi. Amma nə qədər olur? Məlim, bağışlayın. Müşahidəçilərin fikirlərinə görə rayon ərazisində 45 xəstə var. Amma 45 xəstə olduğuna baxmayaraq 200 bülten buradan aparılıb. Nə tə? 200 bülten aparılıb. Bu müşahidəçilər deyir mənə. Onu kim deyir? Harada saydınız 200 bülteni? Ha? Vicdanınız olsun. Deyir sümə qidamı. Elə, elə, elə. Çox
Ha vicdanınız olsun ha, vicdanla danışın. Çüz bile dedin gelip burada. Yani... Kim dedi ha? Sahip göstermez. Kim dedi? Ha Allah'ın başınızı seviyorum. 45 tane hasta bile burada. Onu müşahede etsenin kabağına bir saymışsınız Melim. Ha ne tür vicdanınız? Melim ses tonu kaldırmayı tez yok değil Melim? Değil, değil. Yazın. Melim. Vicdan. Güzel. Buradan da duyursun da yıkma. Bel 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 bel. Başka yere gelmez. Hayır. 12 saniye yok Melim. Gaydazak açılacak burada. Müşahit sen karşısına sayılır mı? Kutudan çıkan. Müşahit sen karşısına sayılır 45'ten söyleyin. 45. Sayılmıyor. Yani müşahitlerin fikirlerince 200 bülten yaparlar buradan. O ahırda prosesle. Yok bunun fikirleriniz yine. Yani müşahitler bunun diye 200 bülten yaparlar. Ben demeyeyim. Ne de bunların demeyeyim diyor. Ahırda o kutu sayılır. Ezel. Məlumatlandırılmayıblar. Aha. Tamam. Çay. Heç sən lazımdır, gəl otur. Müşahidə etsələr, sizi məlumatlandırıblar ki... Ama vicdanım yani çekilir. Vicdanım. Kim istiyorsun ki dedi? Müşahidə etsələr, sizə kimsə gedməyiniz barədə məlumat verib? Bəli. Bəli, vermiş. Dəqiqə başlayım, mən sual verəm axı, sual verəm mən. Dəqiqə müdaxilə eləmək, sual verəm. Verilib, bəli. Bə niyə gedməmsiniz? Kim gedib, aramızdan gedən var? Yox. Niyə? Bizim maşınsız var. Yəni dedilər ki, başqa öz maşınızdan gedir. Öz maşınızdan gedə bilməz. Anlaşıldı. Biz də ki, etirazımızı bildirəndə ki, yəni maşın gəlsin gedir. Siz etirazınızı bildirdinizmi 200 biletdən götürüləndə? Dediniz 200 biletdən götürülüb. Yəni biletini sayın bilmədik. Yox, gözə yarını təxmin eləmək olur da indi. Çox idi. Həmin anda bildirdinizmi? Nə dedilər? Saydılar gözünüzün qabağında. Bir dənə xahiş edirəm. Bu qədər səs verirsiniz. Məlim. Məlim müşahidəçilər bildirib ki, sizə bağışlayın. Bağışlayın mən danışıram. Bağışlayın mən danışıram. Bağışlayın mən danışıram. Mane olmasın siz ya. Buyurun, narahat olmayın. Mane olursunuz siz. Siz mane olursunuz. Niyə mane olursunuz? İmkan vermiş kimsə yerdə. Qutu qaydazan bura. Əv demir ki, 200 dənə biletin olub orada. 45 dənə, 46 dənə olsa problemimiz olacaq. Yox 45 dənə olsa ondan sonra söhbət edirəm. Mən müraciət edəcəm. Burada oturanların hamısının adı var burada. Verəcəm prokuratoraya, mən deyəcəm məhşər atır bu. Şəhərləmək üstündən mən dayanacağam ona axıra qədər dalında. Aydındır məlim. Hər mən orada 46 də biletdən çıxsam. Aydındır. Aydındır, aydındır. Məlim müşahidəçilər bildiriblər ki, imkan verir sizə sizi aparaq. Buyurun. Səs tonu qaldırmayın. Siz niyə belə gəlirsiniz? Mən çəkiş ixtiyarım var. İmkan vermirsiniz. Tamam, bunların biri xətə. Xahiş edirəm. Bir dəqiqə, polis istəyirsiniz? İstəyirsiniz polis? Çağırın, çağırın. Çağırın Əli. Ha? Çağırın. Ay qardaş, müdaxilə elədim, nə qarşı bir dəqiqə. Biz də sizin üzümə direkt 200 dənə bileti verir. Nədən daha imkan vermir sanmaq səsini? Məlim, burada 20 nəfər var, Əli. Məlim 20 nəfər yalan danışır. Üzr istəyirəm. Birincisi bir dəqiqə. Üzr istəyirəm. Qonaqsan əla. Lap yaxşı. Gəldin burda bir dənə başqa bir dənə nəsə görmüsən? Mən sənə dedim. Ha? Mən sənə dedim mi? Yox, sadəcə bu müşahidələrin fikirlərini sizə söyləyirəm. Dediniz ki, bunlar qayıdıb deyir. Bəli. Mən də bunlara müraciət edirəm. Başımızın üstə Allahı görür. 20 nəfər burada yalan danışır, məlim. Ay qardaş. Mənim çoxlu təşkil edirəm. Müraciət olundu. Kutu gedib, durun gedin, niyə getmədiniz ki? Gedəydiniz də bu kutunun dalınca. Siz niyə danışırsınız mənim dalınca? İmkan verin, siz amma səsiniz. Mənim səsiniz sonuz niyə qaldırsın, məlim? Ay qardaş, sənə qurban olum. Mən bunlara demişəm. Getməyin. Qardaşım, bunu niyə müqəqsizsiniz? Şikayətinizi yazın. Harda lazım olacaq, bizi araşdıracaqlar da. Bunu səs-küy salmağı nəsə bir səs salmamışam, məlim. Elə bu, hamı. Siz sən, məlim, bu insan namaz qılan insandır. Var, yani... Bu insan namaz qılan insandır. Yox, hakka... burada namaz deyil, məlim. Yox, bildirin. Yox, burada Kərbəla, namaz, din falan keçirir. Bu seçkidir. Yəni, belə haqsızlığa dözə bilmir. Sən, Məlim, deyək yaxınlaşa bilərsiniz siz, sual verəcəm. Sual verəcəm, yaxınlaşa. Mən sualca cavab vermirəm, tamam, sizə cavab vermirəm. Lazım indi mən, oranın məlumatlarını mələ siz hamdan gəlir. Necə istəyirsiniz? Deyiz narahat olun, bu ölkənin... Tamam, bir deyək. Yəni, öz fikirləriniz olsa buyurun bildirin. Yəni, birbaşa MTK-ya gedəcək bu videolar. Yəni, bax, yollaşlarınızın bəziləri deyir ki, 245 bulletin deliliyinə görə 200 dənə aparılıb. Siz buna nə deyirsiniz? Siz 45 gördünüz. Sizin gözünüzün qarşısında sayıldı mı 45 bulletin? Yollaşlar irad bildirdi. Siz iradınızı bildirdiniz həmin anda. Bulletin aparılan anda iradınızı bildirdiniz siz.
Müəllim, yoldaşlar iradını bildirdiyinə görə siz saydınız biletinlər onlar qarşısında. Ay qardaş, çıxartdım onlar da bildirmədilər, sayıldı da. Müəllim, ə yox, müəllim. Müəllim, ə yox, jurnalistəm mən, müəllim. Çıxartdıq göstərdik də. Hamısını, ərzəni hələ dedilər, ərzəni də göstərdim, baxdılar.